Hər vaxtınız xeyir olsun 105 FM dinləyiciləri və Yaşam Bələşinin daimi dinləyiciləri. Hər kəs salamlayırıq. Məsələ cümə günündə cüməniz də mübarək olsun deyirik. Biz bugün Ergün Rəşdəzadə ilə bərabər məsələ kataraktanın Azərbaycanda yayılma səbəblərindən danışacağıq. İlk öncə xoş gəlib, səfa gətirib bizim pozitiv həkimimiz Ergün həkim. Necəsiz? Təşəkkürlər, mən yaxşıyam burada həmişə kimi, ancaq yaxşı olmaq olar. Hörmətli dinləyicilər, aktiv olmağa hər kəsi dəvət edirəm. Çünki biz bugün kataraktanın Azərbaycanda yayılma səbəblərindən danışacağıq. Katarakta yəni mirvari suyundan danışacağıq. Biz keçən efirlərdə təbii ki, mirvari suyunun yaranma səbəblərindən, əlamətlərindən, müalicəsindən, metodlarından danışdıq. Lakin niyə görə mirvari suyu Azərbaycanda daha çox yayılır? Və buna səbəb olan amillərdən istəyirəm danışaq. Əslində, mən deməzdim ki, Azərbaycanda daha çox yayılır, amma epidemiologiya, yəni hər hansı bir xəstəliyin yayılma xüsusiyyətləri ümumiyyətlə maraqlı bir mövzudur. Çünki burada çox faktorlar rol oynayır. Həm yaşam tərzi, həm adət-ənənələr, həm insanların yaşadığı, mövcud olduğu iqlim. Bunlar hamısı vacib bir rol oynayır xəstəliklərin inkişafında. Bundan başqa genetik faktorlar da var. Azərbaycan da, belə deyək də, çox unikal bir mövqeydədir bu nöqtəyə nəzərdən. Əslində, yəni, doğrudan da bizim ölkəmiz multikultural bir ölkədir. Çünki burada fərqli millətlərin qarışığı var. Burada fərqli iqlimlər var. Burada tamamilə fərqli, belə deyək, kuxna var. Adi götürək, məsələn, hansısa bölgələrdə olan qida növləri və doğrudan da zəngin qida növləridir və bundan başqa amma özünə məxsus fərqlənmə iləndir. Tamam ki, biz Azərbaycanın bir tərəfindən o birisi tərəfinə getmək üçün 4 saat yarım, 5 saata yəni gedib çata bilirik və bu 5 saat məsafəsində biz tamamilə fərqli mədəniyyətlərlə qarşılaşırıq. Ona görə o nöqtəyə nəzərdən bu xırda xüsusiyyətlər, yəni xəstəliklərin inkişafında olan fərqi də öyrənmək çox maraqlıdır, ən azı həkimlər üçün. Və mən deyim, belə deyək də, mirvari suyunun yayılması ölkələr üzrə götürsək, yəni genel şəkildə, yəni ümumilikdə demək olar ki, eyni statistikaya malikdir. Amma məsələn, ölkənin daxilində müəyyən bölgələrdə fərqli rastlaşma ilə müşahidə olunur. Aydındır. Və belə deyək, hansı bölgələrdə daha çox rast olunur bu mirvari suyu, bunu istəyirəm öyrənək və yenə də təbii ki, niyə görə biz bölgələrə görə xəstəliyin yayılmasından danışırıq? Yəni, hamı Azərbaycan deyilmi? Yəni, hər bir bölgə Azərbaycan deyilmi? Tamamilə doğrudur, hər bir bölgə Azərbaycandır. Amma xəstəliyin hansısa bölgədə daha çox yayılmasını bildikdə biz onun ən azı vaxtında aşkarlanmasına, yəni hansısa məqama daha çox diqqət yetirilməsinə imkan yaradırıq. Tamam ki, belə götürək də, əgər siz bilirsinizsə ki, hansısa bölgədə şəkərli diabet daha çox yayılır. O zaman həmin bölgədə olan insanlar arasında, belə deyək də, screening müayinə deyilən bir şey var. Yəni, xəstəliyin aşkarlanması məqsədini daşıyan müayinələr var. Və o müayinələri həmin bölgədə daha geniş tətbiq olunur və xəstəlik vaxtında aşkarlanır. Üzr istəyirəm, biz söhbətimizə davam edəcəyik. Bizim bir WhatsApp-a səsli mesajımız var, onu dinləyək. Görməni artırmaq istəyir dinləyicimiz. Maraqlı mövqeydi, amma yenə də belə danışaq da, hər hansı bir müalicəni kör-körənə tətbiq etmək həm həkim tərəfindən düzgün deyil, həm xəstə tərəfindən düzgün deyil. Çünki istər-istəməz elə bir məqamlar var ki, onları yalnız zahiri görünüşdə, yəni baxdıqda təyin etmək olur. O problem nə ilə əlaqəlidir və burada çox həddindən artıq belə deyək də, o dərin bir mövzudur, zəif görmə. Burada səbəblər çox geniş ola bilər. Torlu dişə patologiyasından başlayaraq gözün refraksion patologiyasına qədər, yəni gözün şüa sındırma qüvvəsinə qədər. Və belə mövqeydə çıxış etmək istəyirəm ki,
bu hallarda nə vaxt siz istəyirsinizsə ki, sizə dəqiq müalicə təyin olunsun, qəti şəkildə, hətta görürsünüz, mən belə deyək də, tez-tez rast gəlirəm, internet vasitəsilə müəyyən qruplar var, tibbi qruplar, orada dərman təyinatları olunur. Kəskin şəkillər, yəni kəskin vəziyyətlər istisna olmaqla, yəni belə deyək də, gecə saat çox gec bir vaxtdır, insan evdən çıxa bilmir və s. və ona təcili bir yardım lazımdır. Yəni o hallar istisna olmaqla qalan hallarda hər hansı bir dərman müalicəsi yazılmamalıdır. Bu düzgün deyil. Telefon xəttimizdə bir dinləyicimiz var. Xahiş edirəm onu dinləyək. Yəni bunun bir neçə forması var və bu formalar daha şiddətli axan və daha yüngül axan xəstəliklərdən ibarətdir. Və hal-hazırda xanımda dediyi ki, belə deyək də 8-ci sinifə qədər heç bir problem yaşamayıb və ondan sonra bu problemlər başlayıb. Bu pigment atrofiyanın daha yüngül forması. Yəni adətən belə deyək də valideynin hər ikisi müəyyən genlərin daşıyıcısı ola bilir. Bəzən bu, indi genetikada bəlli bir termin var, dominant və resessiv genlər var. Yəni o genlər ki, hansılar mütləq şəkildə özün büruzə verir hər bir nəsildə. Və o genlər ki, hansılar yalnız müəyyən şəraitdə özlərini büruzə verir bilir. Bax, bundan asılı olaraq xəstəlik özünü fərqli şəkildə belə deyək də göstərir. Və xanımda da o yüngül forma ilə axıb, belə xəstələrdə adətən xəstəliyin inkişafı başlayır, 8 belə deyək də sinifdən, 9-cu sinifdən, yəni belə deyək də məktəbin son illərindən, 15-16 yaşlarından bəli. Məktəbin son illərindən başlayır. Adətən bu insanlar tam şəkildə tədris ala bilirlər və çünki o zaman normal görürlər. Amma hardasa 45-50 yaşına çatdıqda artıq görmə demək olar ki, tam düşür çox kiçik bir göstəricilərə, yəni 5%, 10%. Periferik görmə olduğuna görə xanım qıraqdan daha yaxşı görür, mərkəzi görməsi yoxdur. Amma biz bir neçə dəfə vurğulamışıq ki, bəli, bu xəstəliyin artıq dərmanı var. Bir neçə dənə böyük farmasevtik şirkətlər, yəni bu dərmanın artıq yayılmasına da başlayıbdır. Və mənim fikrimcə hardasa yaxın 5-10 il ərzində bu daha geniş kütləyə belə deyək də tətbiq olunmaqda olacaq. Çünki bugün üçün bunun qiyməti həddindən artıq yüksək texnoloji dərman olduğuna görə və şirkətlər bu dərmanların icadına çox böyük bir məbləğlər xərcləyirlər. Ona görə həmin o məbləğlərin də müəyyən dərəcədə qayıtmasını gözləyirlər. Bəli. Yəqin ki, illər ötdükcə həmin dərmanın alternativ yolları tapılacaq ki, daha ucuza mal olsun və daha qiyməti münasib olaraq hər kəsə yayılacaq. Sadəcə səbir etmək lazımdır. Bizim WhatsApp ünvanımıza belə bir mesajımız daxil olub Ergün bəy. Salam, Ergün bəyə sualım. Lensektomiya olan xəstə nələrə diqqət etməli? Nələr olar, olmaz? Görmək getdikcə daha da 100% ola bilərmi? Lensektomiya əməliyyatı bu təbii billurun bulanmadan, yəni mirvari suyu gəlmədən xaric edilib dəyişdirilməsidir. Yəni mahiyyətinə görə o faktiki olaraq mirvari suyu əməliyyatıdır. Sadəcə billur bulanmamışdan, yəni mirvari suyu gəlməmişdən bu əməliyyat yerinə yetirilir və məqsəd refraksiyon məqsədi. Yəni gözdə şüa sındırma qüvvəsini bərpa etməkdir. Çünki bizim gözümüzdə şüa sındırma qüvvəsini təmin edən iki əsas cisim var. Biri boynuz qışadır, təxminən hardasa 40-45 dioptriya arasında bunun şüa sındırma qüvvəsi var və gözümüzün billurudur, hansı ki təxminən 16-19 dioptriya malikdir. Yəni bu cismi dəyişərək və onun dioptriyasını dəyişərək biz gözün şüa sındırma qüvvəsini dəyişə bilirik. Adətən bunu yüksək dərəcəli zəifliklərdə edirlər. Yəni, məsələn, tutam ki, xəstənin gözünün zəifliyi -18, -19, yəni bu xəstəliklərin yeganə seçimi odur. Və özünü nə cür qorumalıdır? Məsələn, mirvari su əməliyyatı olan insanlar kimi, yəni ilkin dövrdə gözləri su ilə təmasdan qorumaq lazım. Sonraki dövrdə isə əlbəttə ki, gözdə zərbə alınmamalıdır. Çünki zərbə həmin süni billurun yeri dəyişməsinə səbəbkar ola bilər. Və bir məqamı da vurğulayaq, insanın təbii billuru ultrabənövşəyi şüaların çox böyük bir qismini özündə hopdurur. Süni billurlarda bu xüsusiyyət də var, amma daha azdır. Onun üçün belə insanlar günəş eynəyindən, yəni əməliyyatdan sonraki dövrdə bayıra çıxdıqda mütləq gün eynəyindən istifadə etməsi tövsiyə olunur. Yəqin ki, qısa bir müddətli. Yox, mən adətən bunu deyirəm ki, bunu tövsiyə olunur. Nəyə görə? Çünki billur öz xüsusiyyətini dəyişmir. Yəni qoyulan süni billur elə həmənki süni billurdur. Ona görə ömür boyu bu insanlar gün eynəyindən
istifadə etməsi tövsiyədir. Ümumiyyətlə, hər bir insan gün eynəyi ilə istifadə etməlidir. Çünki, bax, indi biz epidemiologiyadan danışırıq, yəni bu məqamı vurğulayacağıq. Nəyə görə tutalım ki, Aran bölgələrində və Naxçıvan bölgəsində biz mirvari suyun daha geniş yayılmasını müşahidə edirik. Bəs bu məqamlardan, bu faktorlardan biri, təsir edici faktorlardan biri həmin bu bölgələrdə orta günəş solarizasiya deyilir də, yəni günəş zamanının, yəni günəşli havanın olma müddəti daha çoxdur. Yəni daha isti bölgələrdir və günəşli gün ərzində, yəni o günəşli vaxtın daha uzun müddət günəş şüasının ekspozisiyasının səbəbkarıdır. Və günəş şüası əslində bilirsiniz, dərini qocaldır. Yəni bu faktor var, bu vurğulanan faktordur. Eyni zamanda gözün billurunu da qocaldır. Çünki bizim billurumuzun, belə deyək də, toxumalarının əmələ gəlməsi eyni bizim dərimizdən, yəni bizim ana bətnində olan dərimizin də əmələ gələn toxumalarından əmələ gəlir, belə deyək də, eyni toxumadan bunlar doğulur. Təbii. Və hörmətli 105 FM dinləyiciləri, diqqətinizə çatdırım ki, günəş bizim üçün nə qədər xeyirli, faydalı olsa da, günəş həddindən ziyadə çox qəbul olunduğu zaman, yəni günəş altında həddindən çox gəzildiyi zaman çox böyük fəsadlara gətirib çıxara bilər. Necə ki, hazırda Ergün həkim gözə ziyan olduğunu dedi və dünənlərin biz bunu dəri xərçənginə qədər gətirib çıxaracağının belə deyək, açıqlamasını verdik. Bizim telefon xəttində bir dinləyicimiz gözləyir, səhv etmirəmsə, onu eşidək. Zəiflik eynəklə düzəlir, yoxsa yox? Eynək taxanda, amma zəifliyiniz düzəlir. Xeyr, dərmanla bu düzələsi deyil. Bunu yalnız əməliyyatla aradan qaldırmaq olar. Üzr istəyirəm, həkim, sualınız varmı? Yox, yəni radio dinləsin, radioda cavablandıracaq sualı. Birinci, yəni gözdəki zəiflik, ya eynək taxılmalıdır, ya əməliyyat olmalıdır. Bunu eczema lazer vasitəsilə həll etmək olar. Yəni gözündəki zəifliyi aradan qaldırmaq olar. Amma hər hansı bir dərman vasitəsi gözdəki şüa sındırma qüvvəsində olan qüsuru düzəldə bilməz. Bu bir mənalıdır. İkinci məqam, gözün qapağının üzərindəki olan şişkinlik. Xəstənin dediyi, vuruladığı məqamlar daha çox burun ətrafında yerləşən xüsusi sümük boşluqları var, sinuslar adlanan. Həmin sinuslarda olan xroniki iltihablarda baş verən bir vəziyyətdir. Bundan başqa, gözün göz yaşı kanalı burun boşluğuna açılır. Əgər xəstədə hər hansı bir çətinliklər burun nəfəsində varsa və dediyi o ət, yəni poliplər və ya burada yerləşən sirli qışanın xroniki iltihabı, yəni rinit varsa, o zaman belə insanlarda göz yaşı kanalının fəaliyyəti pozulur və bunun nəticəsində həmin şişkinliklər göz qapağında baş verə bilir. Ən çox bu təsadüf edir soyuq vaxtlara, çünki iltihabi xəstəliklər ilin soyuq mövsümlərində daha çox baş qaldırır. Və bu nöqtəyə nəzərdən mən tövsiyə edirəm, əlbəttə ki, mütləq birincili olaraq, yəni burun qulaq boğaz həkiminin konsultasiyası, əgər imkan varsa, kompüter tomoqrafiyası olunsun, həm bu vəziyyətdə həm göz ətrafı ciblər, burun ətrafı ciblər hamısı yoxlanılacaqdır və tam şəkildə iltihabi prosesinin harada yerləşdiyi görsənəcək və eyni zamanda burun hava axarları da tam şəkildə vizualizə olunacaq. Yəni kompüter tomoqrafiyası belə xəstələrdə çox informativ üsuldur. Yəni mütləq şəkildə müayinədən keçməlidir həmin bizim dinləyicimiz. Bəli, Ergün bəy, belə bir sualımız var. Salam, hər vaxtınız xeyir olsun. 2 ay öncə qulağın iltihabı aradan qaldırmaq üçün qulağa deksametazon tərkibli damcı təyin edilmişdi. Qulaq sağaldı, amma indi sağ gözündə, sağ qulağından söhbət gedir. Sağ gözündə yüngülvari ağrı var. Həmin tərkib göz təzyiqinin qaldırılmasına əhəmiyyət. Deksametazon hormonal dərmanlara aiddir, steroidlərə, steroid dərmanların yanaşı təsiri gözdaxili təzyiqin qaldırılmasıdır. Əgər dərmanın istifadəsi qısa müddətli olubsa, bununla əlaqəli gözdaxili təzyiqinin qalxma riski aşağıdır. Amma
yenə də belə bir risk olduğuna görə mən tövsiyə edirəm hər halda göz təzyiqi ölçülsün, yəni göz həkiminə müraciət etsin, bizə də müraciət edə bilər və ən vacibi göz daxili təzyiqin qalxması nəticəsində gözün ağrılarının lokalizasiyası, yəni yerləşməsi. Adətən bu göz almasının özündə yox, göz qapağının üst tərəfində, yəni qaş nahiyəsində sümükdə mövcud olan, yəni ki, sümükdə hiss olunan ağrıdır. Əgər ağrı həmin lokalizasiyadırsa, mütləq şəkildə, yəni gözləmədən həkimə müraciət eləsin. Aydındır. Və növbəti sualımız var. Hörmətli 9815 nömrəli abonent yazır ki, mirvari suyunun ilkin əlamətləri nələrdir? Mirvari suyunun, kataraktanın ilkin əlaməti gözün görməsinin tədricən bulanması. Bu gün ərzində dəyişə bilər. Məsələn, siz səhər vaxtı, günəşli vaxtda daha zəif görə bilərsiniz, axşam vaxtı görmə daha aydın ola bilər. Bu həmçinin gözdə öncədən mövcud olmayan uzağa eynək taxma ehtiyacı ola bilər. Yəni ki, siz heç vaxt uzağa eynək taxmamısınız cavanlıqda, amma indi sizə eynək təyin olunubdur. Müsbət və ya mənfi dərəcəli. Mənfi dərəcəlidirsə sizdə billur bulanmağa başlayır gözün nüvəsi, billurun nüvəsinin nahiyəsindən. Əgər müsbət dərəcədirsə, gözün billurunda bulanma başlayır billurun ətraflarından. Yəni, bax, bu məqamlara diqqət etmək yetərlidir ki, təyin olunsun ki, burada mirvari suyu başlayır. Aydındır. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edərdiniz? Aha, buyurun Cəbrayıl bəy. Birincisi, biz həmişə xəstə ilə danışanda onun anlaya biləcək şəkildə təsvir etmək istəyirik onun vəziyyətini. Yəni, sizin siniriniz qırılmır. Sadəcə, nə vaxt ki, biz qara su xəstəsində sinirin nə dərəcədə zədələnmiş olduğunu təsvir etməyə çalışanda, biz məhz bu, belə deyək də, bu şəkildə onu izah edirik ki, siniri gözünüzün qabağına gətirin bir kəndir. Və əgər sizdə subtotal ekskavasiya, yəni subtotal atrofiya, yəni gözün siniri o dərəcədə zədəlidir ki, o həmin kəndiri təsvir edəndə, gözünüzün qabağına gətirəndə fikirləşin ki, bütün lifləri o kəndirin qırılıb və bir neçə dənə lif qalıbdır. Və həmin o liflərin qırılması xırda bir mexaniki zədə, yəni mexaniki təsir altında baş verə bilər. Amma burada söhbət ondan getmir ki, sizin siniriniz qırılır. Xeyr, sadəcə biz bunu sizə təsvir etmək üçün belə izah edirik. Yəni sizdə atrofik proses gedir. Sinirin içərisində yerləşən hüceyrələr, yəni sinir hüceyrələrinin aksonları, hüceyrə öldükcə onlar da ölür və ölmə nəticəsində sizin siniriniz getdikcə öz elektrik o impulslarını beyinə göndərmək qabiliyyətini itirir. O nöqteyi nəzərdən belə xəstələrdə cərrahi müdaxilələr etmək risklidir. Çünki cərrahi müdaxilə zaman təsir nəticəsində həmin o, belə deyək də, yarımcan yaşayan hüceyrələr də ölməyə məruz qalır, yəni apoptoza məruz qalır. O nöqteyi nəzərdən biz bunu söyləyirik. İkinci məqam, dünyanın hər hansı bir nöqtəsində, yəni bu problemin həlli. Baxın, biz indi elə bir dövrdə yaşayırıq ki, yəni dövrümüzə qlobalizasiya dövrü deyilir. Bu dəqiqə üçün informasiya vasitələri, bu dəqiqə üçün texnologiyalar çox geniş və tez yayılır. Yəni, dünyanın o birisi tayında hər hansı bir texnoloji, yeni bir vasitə əmələ gəldikdə, qısa bir zamanda, yəni ölkələr üzrə yayılır və Azərbaycana da gəlib çatır. Əgər belə bir müalicə üsulu mövcud olsaydı, inandırım sizi, o Azərbaycanda da çox qısa bir zamanda tətbiq olunmaqdaydı. Əfsuslar olsun ki, görmə sinirinin atrofiyasına hər hansı bir cərrahi müdaxilə yoxdur. Aha, aydındır. Və nəhayət ki, bir boşluğumuz var. Mütləq şəkildə biz epidemiologiyadan danışmalıyıq. Bəli, mirvari suyu, yəni kataraktanın epidemiologiyasından danışaq. Biz danışdıq ki, bu mirvari suyu daha çox Aran rayonlarında və Naxçıvan bölgəsində yayılmaqdadır və buradakı faktorlardan biri həmin günəş şüasının ekspozisiyasının həddindən artıq çox olmasıdır. İkinci məqam bu billurun metabolizminə aiddir. Yəni, billurda maddələr mübadiləsinə aiddir. Məsələ ondadır ki, bizim billurumuzun maddələr mübadiləsində ən vacib rol oynayan maddə şəkərdir, glukozadır. Yəni, glukozanı da bir neçə yolla bizim billurumuzda metabolizə olur. Və onlardan ən, belə deyək də, mirvari suyu nöqteyi nəzərdən vacibi olan bu
qlukozanın sorbitola keçməsidir. Sorbitol bir derivatdır. Yəni kimyasal proseslər gedən kimyasal hüceyrənin içərisində kimyasal proseslərin getməsi nəticəsində əmələ gələn belə deyək də bir tullantıdır. Və həmin o tullantı xaric olmalıdır billurdan və o əfsuslar olsun ki, sorbitol elə bir formaya malikdir, elə bir ölçüyə malikdir ki, o gözün billurunun membranlarından xaric ola bilir, billurun içərisində toparlanmalı. Sorbitolun çox uzun müddət, yəni billurun içərisində toparlanması, onun konsentrasiyasının artması gözün billurunda olan osmolar təzyiq, yəni maye təzyiqini dəyişməsinə səbəbkar olur. Və əslində su, hansı ki gözün billurundan yəni xaric olmalıdır, xaric ola bilmir. Su başlayır əksinə, billurun içərisinə hopmağa, o sorbitol onu çəkir. Və onun nəticəsində billur başlayır şişməyə. Bax, bu proses özü özlüyündə gətirir mirvari suyun inkişafına çıxardır. Bax, bu məqam nəyə görə vacibdir? Yəni, şəkərli produktların həddindən artıq çox tükənən, yəni istifadə olunan bölgələr. Yəni, o bölgələr ki, harada zəngin kuxnaya malikdirlər. Məsələn, bu cənub bölgəmizdir, bu Lənkəran bölgəsidir, bu Gəncə bölgəsidir, bu Naxçıvan bölgəsidir. Yəni, bu bölgələrdə biz məhz mirvari suyunun və eyni zamanda şəkərli diabetin də çox tez-tez rast gəlməsinə yəni müşahidə edirik. Və o nöqteyi nəzərdən də şəkərin daha az tükənməsi və şirniyyatların daha az istifadə olunması bir cür, yəni bu bölgədə bunu təbliğ etmək mənim fikrimcə, yəni bu xəstəliklərin profilaktikasına, ən azı gec inkişafına. Biz bilirik ki, billur bulanmalıdır hər bir halda. Bu yaşlaşma ilə əlaqəli olan bir prosesdir. Amma müəyyən bir vəziyyətlərdə bunun baş verməsinin səbəbkarı məhz həyat tərzidir, yəni daha tez inkişafı. Şimal bölgədə biz bunu daha az hiss edirik, yəni bunun baş verməsini. Bundan başqa, əlbəttə ki, böyük şəhərlərdə, yəni bu artıq ekoloji vəziyyətlə əlaqəlidir. Çünki, belə deyək də, müəyyən kimyasal maddələr bizim bədənimizdə toxumalarda toparlanmaqdadır. Və bunun içərisində həm də ağır metallardır. Ağır metallar avtomobillərin, belə deyək də, xaric etdiyi qazlar, yəni выхлопной deyirlər də buna. Bəli, dəm qazı. Dəm qazı. Əslində dəm qazı deyil, yəni bu benzinin yanma nəticəsində əmələ gələn mürəkkəb tərkibə malik, belə deyək də, tüstüdür. Avtomobilin tüstüsü. Bax, bu maddələrin həddindən artıq çox olan, yəni böyük şəhərlərdə mövcud olur bu və belə deyək də, çox yaxşı ki, Bakı küləklər şəhəridir. Çünki külək əksində Bakını xilas edir. Və çox xilas edir. Bəli, bəli. Bakıda olan o həmin avtomobillər həddindən artıq çoxdur. Biz bilirik bunu. Yəni, tıxaclardan bilirik. Məhz külək bax o tüstünü Bakının üzərindən aparır. Bu olmayan halda, əlbəttə ki, biz daha geniş, ciddi problemlərlə rastlaşardıq. Bu həm nəfəs yolu problemləridir, yəni ağciyər problemləridir və həmçinin dediyim kimi, bax bu maddələrin bədəndə toparlanması həmin o inkişafdan. Çünki ağır metallar billurun tərkibində belə deyək də, yığılmasına səbəb olur və o da mirvari suyun inkişafında az rol oynamır. Və üçüncü məqam hansını vurgulamaq istərdim, bu əlbəttə ki, genetik faktordur. Çünki bəzən görürsünüz ki, məsələn, elə bir ailədir, elə bir ailənin üzvləridir ki, 80-90 yaşına qədər bu insanlarda mirvari su inkişaf edilir. Və bunlar özləri onu vurğulurlar. Adətən belə, yəni, belə tayfadan olan insanlar gələnə deyirlər ki, valla bizdə nə nənədə, nə babada heç vaxt belə bir göz problemi müşahidə olunmayıb. Və əslində bu məqam da oradan da yer almaqdadır. Çünki bəzi, məsələn, bölgələrdə elə bir kəndlər var, bildiyimiz ki, məsələn, müəyyən kəndlər çox kiçik bir icmada yaşayırlar və burada çox adamlar bir-birlərinin qohumluq əlaqəsi var, yəni bir kökdən gəlirlər və bax, belə hallarda görürsünüz ki, hansısa bölgədə, hansısa müəyyən bir kənd çərçivəsində, yəni insanlarda bir patologiya çox az rast gəlinir. Və bunu müşahidə etdikdə biz sözsüz burada genetik faktoru həmişə vurğulayırıq ki, genetik faktor da vacib rol oynayır və əlbəttə ki, bu epidemiologiya nöqteyi nəzərdən o qədər də mühüm olmasa, amma elm nöqteyi nəzərdən və xəstəliyin səbəbkarını genetik səviyyədə tapmağa
kömək edə bilər. Aydındır. Və telefon bağlantısında bir dinləyicimiz gözləyir, görək nə istəyir. Bir dənə balaca düzəliş edək. Siz gözlərinizə kontakt linza yox, çünki kontakt linza gözün üzərinə yerləşdirilən Lensəktomiya lenslərdir. əməliyyatı Bəli, sizdə olubsa. müəllimlə mirvari suyu əməliyyatı olunubdur və kataraktanın xaric edilməsindən sonra gözün yerinə linza adlanan, əslində süni billur düzgün adlandırmaqdır. Süni billur implantasiyonu. Həmin süni billurlar sizin gözünüzdədir və o sizin ömrünüzün axırına qədər onlar sizinlə olacaqdır. Gözü nədən qorumalısınız? Birincisi, siz dediniz ki, bunu kənarda olursunuz. Yəni, bu artıq onu deməkdir ki, siz belə deyək də, bu ya bağ evidir, bu ya həyət evidir və mən belə başa düşdüm ki, siz aktiv insansınız, yəni idmanla məşğulsunuz. Qaldırmadan danışır. Bəli, idmanla məşğulsunuz, siz həyətdə işləyirsiniz, yəni günəş altında tez-tez olursunuz. Və Bakı şəhərində, belə deyək də, daha çox günəş ekspozisiyası burada çoxdur və belə deyək də, cənub ölkəsiyik və o nöqtəyə nəzərdən əlbəttə ki, gün eynəklərindən mütləq istifadə. Yəni, nə zaman ki, siz bayırdasınız, mütləq gün eynəklərindən istifadə edin. İkincisi, ağırlıq qaldırmaq və hər hansı bir yük qaldırmaq. Əslində, yəni, həmənki ağırlıq sizin üçün bədən gövdəsinə həddindən artıq çox yük gəlmirsə, o nöqtəyə nəzərdən heç bir qorxusu yoxdur. Yəni, süni billur elə yerləşdirilir gözün içində ki, onun oradan yer dəyişməsi qeyri-mümkündür. Üçüncü məqam, nə cür etməlisiniz ki, özünüzü qoruyasınız. Əslində, elə də çox böyük, belə deyək ki, ehtiyaclar yoxdur. Sadəcə, dediyimiz kimi, günəş şüalarından özünüzü qoruyun və gözünüzdən zərbə almaqdan ehtiyat edin. Çünki siz dediniz ki, odun yarırsınız və odun yaranda bu artıq risk faktorudur. Çünki odun yaranda hər hansı bir taxta parçası, yəni gözünüzə dəyə bilər. Bu nöqtəyə nəzərdən mənim fikrimcə daha ehtiyatlı davranmanız, yəni ehtiyat etməniz lazımdır. Bu, istər siz əməliyyat etsəydiniz, istər əməliyyat etməsəydiniz, hər bir halda gözün zədələnməsi istənilməz bir haldır və o nöqtəyə nəzərdən ehtiyat etmək lazımdır. Qalan hallarda da ki, normal həyatınızı sürün, artıq həmin billurlarla sizdə heç bir problem olası deyil. Əgər siz hiss edirsinizsə ki, yəni əvvəlki əməliyyat, məsələn, 3 il bundan qabaq olub, bugünkü bir qədər bulanıbsa, bu baş verə bilir. Mirvari su əməliyyatlarından sonra arxa kapsula deyilən bir cisim var. Həmin kapsulanın bulanması baş verə bilir. Bu çox kiçik bir proses, yəni cəmi 2-3 saniyə ərzində oturaq vəziyyətdə xüsusi cihazlar var, lazer cihazları. Onunla həmin o kapsula belə deyək, dəlinir və görməniz bərpa olur. Əgər elə bir şey hiss etsəz, yenə də həkimə müraciət etmənizi tövsiyə edirəm. Bəli. Və ucardan bizə yazan Allahverdi müəllim, təşəkkür edirəm gözəl və isti sözləriniz üçün. Biz elə sizin üçün fəaliyyət göstəririk. Sizi məlumatlandırmaq boynumuzun borcudur. Ergün bəy, sonunda istərdim bizim dinləyicilərə öz tövsiyələrinizi eləyəsiniz. Mən bilirəm ki, bugünkü mövzumuz da yarım qaldı. Danışa bilmədik daha təfərrüatlı. Və istəyirəm öz tövsiyələrinizi verəsiniz. Və birinci gün istəyirəm az da olsa bir yer ayıraq ki, bizim dinləyicilər gün eynəyini necə doğru seçməlidirlər, buna diqqət etsinlər. Sözsüz. Yəni, gün eynəkləri haqqında danışacağıq. Mənim tövsiyəm nədir? Əlbəttə ki, yəni biz göz xəstəliklərinin haqqında danışırıq. İlk öncə öz bədəninizin, biz həmişə bunu bulunuruq, öz bədəninizin səsinə qulaq asın. Sizin bədəniniz əslində sizinlə danışır. Yəni, müəyyən əlamətlər vasitəsilə. Yəni, siz ağrı hiss elədirsiniz, hər hansı bir görmənizdə zəifləmə hiss elədirsiniz, hər hansı bir gözdən ifraz olan belə deyək, göz yaşı və s. kimi belə bir şeylər hiss edirsiniz. Hər bir məqama diqqətli olun. Əgər hər hansı bir hal tez-tez təkrarlanmaqdadırsa, bu sizin bədəniniz sizi xəbərdar etməyə çalışır. Ona görə o səsi duyun, o səsə bir reaksiya verin. Yəni, həkiminizə müraciət edin, mütləq şəkildə müalicə olunun. Çünki hər bir xəstəlik vaxtında, yəni zamanında müalicə olunmağa başlanıqda, o müalicə olunmağa müvəffəq olur. Və nə qədər biz xəstəliyi saxlayırıqsa, o qədər problemlər yaşayırıq. Bəli, hörmətli 105 FM dinləyiciləri, biz artıq 12:58-ci dəqiqəni yaşayırıq. Bu isə o deməkdir ki, efrimizin sonuna gəldik, çatdıq. Ergün həkim, təşəkkür edirəm dəyərli vaxtınızı bizim üçün ayırdınız, gəldiniz və dinləyicilərimizi məlumatlandırdınız.